Teşekkür ederim, çok sağ olun mənim. Her vaxtınız xeyirli, uğurlu olsun. Mən düşünürüm ki, bəzilərin mənə dedikleri kimi ki, nə olar, sən mənim dünyanın verilişindən başlayar başlamaz bir mahnı oxuda, könlümüz açılsın, üzümüz gülsün. Yoxsa düşünürük ki, görəsən nə olacaq, axıra kimi gözləyirik, mahnı olacaq, olmayacaq. Əlbəttə ki, mənim əhvalım imkan versə, mən mahnı oxuyacağım. Mənim əzizlərim, məsələ məndə və mahnı oxumaqda deyil, məsələ ondadır ki, həftəmiz bugün başladı və düşünürəm ki, yaxşı olmalıdır. Çünki son dərəcə gözəl qonaqlarımız var. Mən ilk öncə bir kəlmə deyəcəm, əsas qonağımızın gəlişindən öncə. Milli musiqi mədəniyyəti, bizim milli musiqi mədəniyyətimiz, ifaçılarımız artıq dünyanın hər yerində tanınırlar və bugün də tanınmaqdadırlar. Amma milli musiqi alətlərinin ifaçıları, qocaman ifaçılar, ondan sonra gənc ifaçılar, bunlar öz peşələrinə dünən də, bugün də necə baxırlar və gələcəkdə o ifa etdiyi, yəni o musiqi alətinə olan rəğbətini nə dərəcədə, nə qədər qoruyub saxlayacaqlar, bunu inşallah biz o qonağımızdan soruşacaq. Bəli, Respublikamızın xalq artisti Möhlət Müslümov gələcək, amma sujetdən sonra. Xalq artisti Möhlət Müslümov. Sənətdə özünü təsdiqləmiş, imza tanınmış ad.
Mühlet bəy tara baxanda təkcə sehirli səslər, onu ölkəsinə və dünyaya tanıda mükəmməl musiqi aləti yox, Mühlet Müslümov kimliyini, tarixi kökünü hardan gəlib hara getdiyini xatırladan varlıq görür. O, sənətinin əskəri olmağı bu sahədə general olmaq qədər dəyərli bilib, getdiyi hər diyarda Azərbaycan musiqisini şərəflə təmsil etməkdən xoşbəxt olur. Tarı ona musiqi təhsili olmayan atası sevdirdi. Əruzu anasından eşitdi. İlk dəfə 5 yaşında tarı götürmək istəyəndə gücü çatmayan Mühlet Müslümov tarı olan sonsuz sevgisi sayəsində illərdir ki, tanınmış tarzən adını şərəflə, qürurla daşıyır. Mənim əzizlərim, bəli, süjetdən gördüyünüz kimi artıq siz... Dünəndən bilirsiniz ki, bizim qonağımız kimdir. Mən bu qonağımıza böyük hörmətlə, böyük rəğbətlə yanaşıram. Mən istəyirəm ki, özü gələndən sonra bu rəğbətimiz, bu hörmətimiz görünsün. Neysə, əgər o canlı-canlı tarda burada müşahid eləsə, vay, battım mən, battım. Mən battım. Bəli, mənim əzizlərim, Respublikamızın xalq artisti, ustad tarzənimiz gəlir. Mühlet Müslümov. Ay, xoş gəlib, səfalar gətirmişsiniz. Siz mənə fikir verməyin. Mən mahnı oxuyanda mahnının gedirəm alüdəçisi oluram. Mürəd mənim, necəsiniz ustad, keyf, əhval? Nə şükür. Şükür, mən isə hansı biliriz ki, çox istəyirəm, çox sevirəm bu xətirinizi, çox istəyirəm, amma aparıcılığınız onlara müğənniliyinizi üstələyir deyim və yaxud müğənniliyiniz aparıcılığınızı üstələyir. Heyran qalmışam ki, ay maşallah, necə sərbəst, gözəl. Mən özür istəyirəm, deyəsən, mən mikrofonu unutmuşam orada, rica edirəm. Gedim oradan mikrofonu götürüm, burada mikrofonu gətirin, verin mənə. Mən unutmuşam mikrofonu, ola bilsin ki, burada... Ay, sağ ol, nə gözəl evladsan sən, mikrofonu verin mənə görüm. Ax, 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 böyüklər olmasa bu uşaqlar nə eləyərlər, valla, valla. Mühlet müəllim, mən rica etsəm, bu mikrofonu danışasınız, bir balaca bizdə, texniki qüsurlar ola bilər bizim balaca uşaqlarımızın hesabına. Nə var, nə yox, nə gəlsin? Bir əzək edirəm, çox yaxşıyam. Valla, mən bu veriliş açılanlarla baxıram, axır ki, xalqın ürəyindən olan verilişlər, xalqın dilində olan verilişlər bugün teleməkanlarımızda var. ATV kanalına ona görə minnətdarlığımı bildirirəm və Nisə xanım bugün böyük sənətkar. Mən də deyəcəm, niyə böyük deyirəm. Mən sizi 5 gün, 10 gündür, 5 il, 10 ildir tanımıram. Yadınıza salın, tələbə idik biz Asəf Zeynallı adına musiqi məktəbində. 1969-cu il idi. Ya 70-ci il olar. Birinci, ikinci kursda oxurdum. Mən hələ belə gəlib gedərəm ona. Elə belə gedib gəlirdiniz? Yox, 69-da mən Bakıda deyildim. Mən Bakıya gəldim Ukraynadan 71-ci ildə. Gəldiniz, Dilarə ilə bir yerdə gəldiniz. Dilarə Sübomuz. Dilarə Kəmançı. Ay, mənim qohumla. Mir Nazım müəllimin həyat yoldaşı. Mənim olan bacım, qardaşlarımdır. Və onda Nisə xanım, bunu bəlkə tamaşaçılar bilmir. Biz Dilarə deyik ki, çox gözəl səsi var bu qızın. Biz də uşaqlar, tələbələr yığıldı ki, nə olar, bir dənə oxusun da, sarı, qəşəng bir qız idi, oxumadı ki, oxumadı bu qız. O eşitməyən, eşitmədim o səsi, sonra neçə illər keçdi üstündən, utanırdın da, oxumurdun. Yox, utanmaq deyil, Allah qoysa, utanmaq deyil, buna bax, gəl yerimizi deyəcək. Mühlet müəllim mənə sual, bir halda ki, Mühlet müəllim mənə sual verdi, mən o suallara cavab verim. Bizim ustadımızın könlü xoş olsun, onun verdiyi suallar elə belə havaya uçmasın. Dedim, utanmırdım, amma mən utanırdım. Görünür ki, o xasiyyət, o xüsusiyyət ki məndə var. Bugün də müəyyən, belə deyək də, öz hüququmu, haqqımı bəzən sənətlə bağlı. Bəli, hə, yerini bilib, amma tələb eləyən insan deyirəm. Yəni, bıraxıram hər zaman. Hər şeyi zamanın öhdəsinə. Yəni, əgər zaman, Allah nəsib edərsə, zaman bunu mənə, deyək ki, müsait edərsə,
O zaman oxuyaram, neden olmasın ki? Ama mesela ben de değil, bayağı da dedim, mesela Möhrət müəllim dedim. Möhrət müəllim, biz elbette ki sizi bura çok sevə-sevə davet ettik. Bilirik ki, məşğulsuz, işler çok olur, konsertler, planlar, programlar. Çok sağ ol, neçə dəfə gələnmədim davet, yaxır ki. Bəli, yani... Ama ürəyim istəyirdi, mən o Sərxana dedim ki, ürəyim o qədər istəyir, gəlin, valla bir dəfə Moskvaya getdik, bir dəfə Dərbənddə oldum, tədbirlər, yani işim çok idi. Ama bugün çok doğrudan, yani üz-üzə demirəm. Mən sizin, valla parmağına sayanda 1, 2, 3, 4, 5'incini axtarırsan, tapmırsan və yaxud tapırsan, onların elə 3-4 nəfərin birisiz mənim şəxsin. Mən o qədər sizin sənətinizin vurğunu yani. Heç sənətkar olmasaydım da onsuz da sizin sənətinizi sevərdim. Sizin oxumağınızda bir dənə mən elə bu yerə qədər nəm, əlləm, qəlləm oxumağı görməmişəm. Nə oxumuşsa, muğam da oxumuşsan, gözəl oxumuşsan. Çox sağ ol. Dəstgah da oxumuşam. Ben çok yani, onlar kaldı keçmişdə. Olanı deyirəm, olanı deyirəm. Artık mən dəstgah oxumuram. Çok təəssüf edirəm ki, dəstgah oxumuram. Çok təəssüf. Allah papa rəhmət eləsin. Mən bilirəm ki, o öyrədim sənə. Bəli. Fərviz rəhmətli mənim dostum idi. Qardaşımı tanıdım. Bəli. Vallahi biz bir yerdə bir əzərdə olurduq, yaşayırdıq. Fərviz ilə çox yaxın. Mən bilirdim. Yani özünüzün xəbəri yoxdur, amma mən izləyirdim ki, Nisa xan muğam oxusa da gözəl oxuyar, muğam səsi var, şirin səsdir, xırdalıqlı səsidir, zəngül öz var idi. Bunları bilirdim, həmişə də deyirdim ki, kaş bir dənə mənlə gəlib dəstgah oxuyardı. Üzüstə mən nə qədər dəstgahlar ifa eləmişəm. Bəli, bəli. Allahın dostu. Amma gecdir, yenə də edəyərik bir dənə Allah dostu. O vaxt arzularım var idi. Sadəcə bu elə bir dünyadır ki mənim bu dünyam. Doğrudan da zaman gələcək, vaxt gələcək. Bunu mən özüm açıqlayacağım mənim dünyamda. Yəqin ki bir İnşallah. İki saati mən özümə sərf edəcəm günün birində. Allah nəsib eləsin. Allah bizi peşman eləməsin. Amma Möhrət müəllim, gəl keçək sizə. Deməli bu tara vurğunluq təbii ki hər bir istedad öz sənət yolunu öz deyək ki niyyətində olan bir peçəni özü seçir, özü qərara gəlir. Bu tara vurğunluq, tara küskünlük, tarın, tarda müşahid olunması bir mahnını yuxuda görmək. Bunlar nədir? O qədər bunlar nədir? Bax, bu tara vurğunluqdan, o neçə yaşından, 5 yaşından mı, 15 yaşından mı? Mən göz açdım, mən oyun bir verilişdə də söylədim. Mən dil açanda bir şansı mahnından dil açmışam, bəyənmir məni, qulu əsgərim. Yaxşı görürüm. Allah and olsun. Anam deyirdi rəhmətli ki, o mahnın dil açdığın gətirib evdə deyir, tavanı verirdim mənə ki, oxu da deyəmirdi, oxa. Oxa. Mən də deyirdim, ay bala, mənim səsim yoxdur, mən oxuya bilmirəm. Sonra deyir, gördüklər deyir ki, belə hədsiz həvəsim var. Oxuya bilməyəndə ana, neyindir, ağlayırdım. Ağlayırdım ki, yəni oxumadı da, ağlayırdım. Elə həvəsimi görüblər, biraz nağara çaldım, biraz uşaq idim, gitara çaldım. Elə belə, amma tar məni rahat bıraxmadı. Çünki atamın da sonsuz həvəsi olmuşdu tara. Atam danışırdı ki, mən o vaxt elə dövr idi ki, kasıblıqdan özümə tar ala bilmədim. Bu da mənim yanımda qalır da uşaq yaddaşı birisi güclü olur. Sonra dedim, yox, mən şükür Allah ki, bugün tarı götürdüm. O götürən əlimə artıq neçə il olur? 50 ildir tar sinəmdədir. Tar məni gəzdirib dünyanı, 40-dan yuxarı ölkəni gəzmişəm. Mən də tarı gəzdirmişəm də. İfa eləyək. Baş aşağıları gətirməmişəm tara. Eləyim də. Möhrət müəllim, yəni mən həmişə söhbət arası o vaxta istəyirəm biraz qənaət eləyim. Yəqin ki, bir bizim tarımız... Tar verənlər tarı ifa eləyərik. Aaa, yerimiz də hazır, tarımız da hazır. Hə. Qardaş, baş buyurun, üstə. buyurun. 50 il ürəyin üstündə tarı gəzdirib, bugün də mənim dünyamda həmin o tarla biz, Möhrət müəllimi, eşidəcəyik.
Əzizlərim, mənim dünyamda verilişindəyik biz. Çox dəyərli, əziz, ustad sənətkarımız, Tarzənimiz. O, eyni zamanda prezident təqaüdçüsüdür. Eyni zamanda Milli Musiqi Konservatoriyamızda professordur özü. Çox, çox gözəl insandır və bayaq mənə ailə üzvlərimdən rəhmətli qardaşımı yadıma saldı. Reklam arası dedim ki, ay möhlət müəllim, o qədər bəzi şeylər mənim yadımdan çıxıb ki, bunun da səbəbləri var. Amma çox sağ olsun ki, mənim yadıma saldı. Mən də onun yadına bəzi şeyləri salmaq istəyirəm, mənim əzizlərim. Möhlət müəllim, bir gün mən niyə yada salmaq istəyirəm? Əvvəl onu deyim, sonra. Bir gün mən bu səhnəyə sadə bir qiyimlə gələcəm, çox sadə bir qiyimlə. Ola bilsin, qiyimin qolunda bir yırtıq oldu, balağında bir yırtıq oldu, çox səmimi deyirəm. Mən o zaman, o günü tamaşaçıların və bizi izləyənlərin mənə olan münasibətini görmək istəyirəm, görəcəm yəqin ki. Kasıbçılıq eyib deyil, düzdürmü? Yox, kasıbçılıq elə əsr kişi işidir də. Yəni, bundan utanmaq, kompleksə düşmək, belə bir şey olmurmu? Bilirsiniz, Nisaxan, mən bunu dəfələrlə qeyd edirəm və bundan qürur üstü duyuram ki, yəni, hər kişinin işi deyir, nər kişinin işidir ki, o kasıbçılıqdan çıxa, ağlı başında ola, oxuya, köməksiz, əmsiz, dayısız. Mən bunu bir neçə müsahibələrimdə qeyd eləmişəm. Asesionalda oxuyanda qış idi də, biliriz, indiki dövrdən fərqli. Paltar tapılmırdı giyinməyə. Mən pəncəyimə o qədər yağış yağmışdı ki, qolu gəlib çıxmışdı bura. Burada nə var ki, bunu deməliydi. Bugün Allaha şükür olsun ki, bax, o əzablara dözdüm də, Allahın şükür eləyən bəndəsindən xoşu gəlməmişə. Yəqin mənə də Allah-u Teala gördü ki, mən səbr edirəm, dözdüm. Bugün mən indi nə lazımdır dövlətimiz tərəfindən, xalqımız tərəfindən? Bizi bax, mən prezidentin fərdi təqaüdçüyəm. Heydəriyyə fondundan təqaüd alıram. Cana prezident mənə ev bağışlayıb, evlə təmin ediblər məni. Bax, bu mənim o ki, çətin günlərə dözdüm. Mən hərdən otururam, özümlə, Allahımla danışıram ki, Allah, sənə şükür. Mən dözməsəydim, mən bir başqa yollara gedə bilərdim onda. Nə qədər sonra o durğunluq illəri başladı, çıxıb gedib başqa ölkələrdə işləyə bilərdim mən də başqalar kimi. Təkliflər də var idi, gedib Türkiyədə də qalıb işləyə bilərdim, çox yerlərə gedərdim. Amma dözdüm, bu gün onun mən bəhrəsini gördüm. Mən bu gün gənclərə də məsləhətim odur ki, dözsünlər çətinlik, amma o çətinliklər yoxdur indi. Şükür Allah, indi bizim dövlətimiz tərəfindən bizim musiqimizə, muğamımıza verilən qiymətin dünyada analoqu yoxdur mən deyərdim. Bugün bizim tarımız UNESCO-nın şah aləti elan olunub. Yəni, o böyük tarzənlər olub, mənim müəllimlərimin müəllimləri. Hansı kimi onlara qıbt eləmişəm, onlara həmişə ideallarım olub. O yazıqlar öldülər, getdilər, heç görmədilər bu günlü tarın. Yəni, Allah-u Teala bizi istədi ki, biz yaşamasa bu günü gördük. Və buna mən şükür edirəm. Biz də hamımız şükür edirik. Möhrət mənim balaca olanda tar alətini götürülmüş. Ailədəkilər, ailə üzvləri, valideynlər deyib ki, abala, gücün çatmaz. Nə edirdi onda? Hə, gücüm çatmırdı. 2-3 yaşlarında təxminən, hə? Hə, qoyurdum belə başımı, danışa da mıydı, Fərdi də danışmırdım. Deyirlər, sındırarsan, gücün çatmırdı. Deyirəm, yox, muğamat çalıram mən. Hələ 2-3 yaşında uşaq. Allahın da olsun, hə. Mən muğamat çalıram. Hə, muğamat çalıram. Sonra mənə tar aldılar. Tarı da düşdüm maşından qapımızda. O qədər sevinirdim ki, mənə tar alıblar. Nə tər qaçdımsa ki, tez anama göstərim o tarı. Yıxıldım, tar 2 bölündü əlimdə. Bunlar hamısı elə bir ki, bunlar bir olmalı işlərmiş oldu mənim taliyyimdə. Oturdum, uşaq idim də, o qədər ağladım tarsını, belə birdim də başqa tar. Bilirdim, axı çətinliydi, ikincisini alan məzlər mənə. Neçə dənə də ustaya apardıq ki, bunu düzəlsin, ustaya düzəldə bilmərəm. Başıma belə işlər gəlib, amma dözümlü insanım da, dözümlü bəndiyəm mən. Bu günləri əlbəttə ki, Möhrət müəllim bir az keçmişdən bugünkü durumundan danışır və hər iki halda Möhrət müəllimin əhvalı həmişə gördüyümüz kimi sabit, sağlam və düşüncəli, eyni zamanda təmkinli. Elə də olmalıdır. Tar alətinin səsi, mizrabları, ümumiyyətlə onun qoxusu, onun belə çəkisi Möhrət müəlliminə təsir göstərir. Danışırım onu ilə, söhbət edirim onu ilə, tar özü deyirmi, gəl, oturma, dur. O qədər danışmışam bunu ilə, o qədər əsəbləşmişam onunla, o qədər məni sevindirib, o qədər məni
kədərləndirib, nostaljisləri yaşamışam. Elə olub ki, bir dəfə bir ay yarım mən Hindistanda qastrolda oldum. Aha. 23 dənə şəhərində konsert verdik. Oranda birisi də klimatası nətərdir, yağış yağır, tarım danışmır, dilxor oluram. Bir gecə hətta tarım üzvəzadı da açıldı belə. Gəldim, oturdum oteldə, indi ağlamaq tutum mən, usta yox, zad yox. Mən nə bilirəm bu ölkə belədir, özümlə dəri yaparam, özüm bacarıram. Yəni, olmasa, usta olmasa özüm yəni, də eləyə bilərəm. Təmir eləməyə yalvar. Yəni, məni sevindirən anları da çox olub, mənə şərəf də verir, mən də ona indi bacardığım qədər şərəf vermişəm. Mən düşünürəm ki, başını aşağı eləməmişəm. Tar çox sevinir ki, Mühürət müəllimin əlindədir, sinəsindədir. Çox sevinir. Valla, onun yerinə başqa tarlar da olsa deyər ki, Mühürət müəllim məni götürsün, mənlə müşahidə eləsin. Mənim əzizlərim, mən düşünürəm ki, növbəti qonağımızı dəvət eləməyin vaxtı zamanı gəldi, çatdı. Çünki tarzən olan yerdə, musiqiçi olan yerdə xanəndə mütləq olur. Biz belə görmüşük. Əlbəttə ki, bir gənc xanəndəmizi biz bura dəvət eləmək istəyirik. Arzu Əliyeva, gənc xanəndə. Biz onu qarşılayaq. Xoş gəlmişsiniz. Arzu xanım, necəsiniz? Çox sağ olun. Siz necəsiniz? Yaxşıyıq. Təşəkkür edirəm dəvətiniz üçün. Biz təşəkkür edirik gəldiyiniz üçün. Fürsətdən istifadə edib bütün bizi izləyən tamaşaçılarımızı, dəyərli sənətkarımızı və gözəl musiqiçiləri bütün heyəti salamlayıram. Bir daha çox sağ olun dəvətiniz üçün. Ay, çox sağ olun. Gidəyərə şey biz qonaq güşəmizdə Mühürət müəllim orada bizlə qəşən-qəşən söhbətlər eləyir. Biz onu həm öz yaradıcılıq keçmişinə apardıq, həm bugündən danışdıq. Kəş bizim günlərlə və üstə gəl saatlarla vaxtımız olardı. Siz Mühürət müəllimi tanırsınızmı, bərabər çalışmışsınızmı, yoxsa belə yəni. Əlbəttə mənim ekranlar heç. Aha. Bugünkü gün efirlərdə olmağımın səbəbkarlarından biri də Mühürət müəllimdir. Çünki o vaxt mən iştirak etdiyim müsabiqədə, müsləl heyətində məhz Mühürət müəllim də iştirak edirdi. Nə gözəl, nə gözəl. Mühürət müəllim, kadrlar necə böyür, necə yetişir? Valla, bu çox son dövrlərdə o qədər gənclər çıxdı, yəni hamısı da gözəl oxuyur. Bunu mən bunun valideynlərinə də demişəm, söyləmişəm, atasına, anasına. Nəsə, bu qızı mən həmişə çox istəmişəm. Özdə onda bizim müsabiqə SMS-ləndir. Birinci SMS-lə müsabiqəni tərk eləyənlərdə SMS yığmadı, çıxdı da müsabiqədən. Doğrudan çox peşmən olduq, biz ürək-dirək verdik buna. Amma bu qızda, bu arzuda o qədər çalışqanlıq var, o qədər çalışdı üzərində ki, gəldi o yer tutanların hamısını vurdu, keçdi oxumaqdan, maşallah. Yəni müsabiqədən, yəni axıra müsabiqədə 20 nəfərin, 16 nəfərdir, 20 nəfər. 20 nəfər idi. 20 nəfər o birinci çıxan uşaqlardan birinci elə bu oldu. Biz doğrudan, onda çox uşaq idi, gənc idi. Buna biraz təsəlli verdik ki, gəncsən. Amma üstündən bir 6 ay keçdi, gördük bu dayanmır, məşq eləyir, oxuyur. Allahın da olsun, inanmadıq gözlərimizə ki, nə tər gəldi, vurdu, keçdi hamısını. İndi maşallah Leyli də oynayır da. Ay maşallah, hə? Maşallah, artıq məşq eləmişsiniz, oynamışsan deyil, yoxsa? Çıxış etmişəm iki dəfə və üçüncü, əgər icazə verirsəz, buradan elə tamaşaçılara bildirmək istəyərdim. Noyabr ayının 25-i. İnşallah üçüncü səfər Leyli kimi səhnəyə çıxacam. Tərəf müqavilim Respublikanın əməkdar artisti İlkin Əhmədovdur. Hər kəsi gözləyirik tamaşamıza. İnşallah. Üzeyir Hacıbəyevin Leyli və Məcnun operasına təşrif buyursanız, 20-yi, neçəsi? 25-də noyabrın Arzu xanımı siz orada Leyli obrazında görəcəksiniz. Arzu xanım, Leylidən danışmayın. Leyli mənim gözümdə bir tütü oldu. Leyli mənim, düşünürəm ki, hələ bundan da sonra bitməyəcək arzularımdan biri oldu. Mən səhv etmirəm, siz də Leyli kimi səhnəyə çıxmışsınız, bəli. Bəli. Yəni, bitməyəcək bir, olmayacaq bir arzularımdan biri oldu. Amma mən istəyirəm ki, gənclərimiz mənim gözüm görsün ki, mənim gənclərim, mənim əzizlərim arzum olan Leylini oynasınlar. Bəli, arzum... Səvə-səvə sizi də gözləyirik. Leylini oxuyaq Leylidən. Leylidən oxuyacaq, yoxsa? Əslində, Leylidən oxumayacaq. İstəyirsiniz, repertuarımı oxuyun, birazdan ekspront bir şey fayda edirəm. Repertuardan bir mahnı oxusun arzu, ondan sonra biz keçəcəyik. Elə
Könülleri seslendiren tellere, bülbülleri dinlendiren güllere. Könülleri seslendiren tellere, bülbülleri dinlendiren güllere. Tebessümlü çiçeklere bağlıyam, ele bağlı yüreklere bağlıyam. Tebessümlü çiçeklere bağlıyam, ele bağlı yüreklere bağlıyam. Sağ ol, maşallah, maşallah. Elə belə demir ki, Möhlət müəllim ki, mən onun səsini çox bəyəndim. Arzu, sağ ol. Üzərində çalışan... Arzunu burada müşahidə edən uşaqlar var. Rövşən Qurbanov, mənim konservatoriyada magistr tələbəm olub. Aha. Çox istedadlı tarçalandı. Ceyhun bizim Əhməd Başkanov adına ansambulun necə deyilə salisti olub. Rövşənin özü də bugün ad günüdür. Bəli, ad günüdür. Mən onu ürəkdən təbrik edirəm. Rövşən, biz səni təbrik edirik, balasayam. Təbrik edirik. Böyük oğlan olasan. Deyirəm axı, bugün də Rövşənin belə gözləri fərqli-fərqli parıldayır, eləmi? Ay, maşallah. Xoşbaxt olasan səni, həmişə gözəl tədbirlərdə, gözəl günlərdə iştirak eləsən inşallah. Bəli, happy birthday to you. Belə, Arzu. Nə tərdə işlərindir? Oxudun, rəyə boşaltdın bir az. Şükür Allah, çox sağ olun, yaxşıdır. Arzu, paxıllıq eləyən yoxdur Leyliyə. Demə, yaxşı demə, sual kimi qalsın. Deyə bilmərəm, amma varsa da Allah şəfa versin. Allah şəfa versin, mən də deyirəm. Amma qoyun, yaxşı sağlam rəqabət olsun da. Yəni, mən istəyərəm ki, hər kəs var yoldaşlarımızdan. Mən ona paxıllıq deməzdim, amma bir növə həvəsə gəlirlər. Çünki gənc xanəndə kimi mən səhnədə Leyli obrazında görəndə, onlar da istəyirlər. Niyə də olmasın, mən çox sevinərəm. Çünki istedad elə bir şeydir ki, o heç zaman batmamalıdır. Onu mümkün qədər biz ustadlarımızdan hər zaman öyrənirik ki, istedada kömək eləmək lazımdır. Onu üzə çıxartmaq lazımdır. Ona maniyələr törətmək olmaz. İnşallah sən də müəyyən bir zaman gələcək, müəyyən bir yaş həddi gələcək ki, o zaman düşünəcəksənmi ki, sənin də dəstək olacağın, olmaq istədiyin bir gənclər olsun ki, onlara qol qanıt verəsən, kömək eləyəsən. Mütləq, mütləq. Çünki mən bu yolun davamçısıyam. İstəyirəm qeyd edim mən ustadımı, Məsum İbrahimov, Respublikanın xalq artisti və bizim dəyərli sənətkarımız. Çünki onun qoyduğu tədris, onun qoyduğu ümumiyyətlə yol budur ki, hər zaman özünüzdən sonra davamçılarınız olsun və o davamçını da özü ki, necə bizlərin əlindən tutub səhnəyə gətiribdir, bizə də o yolu təbii ki, həmişə tövsiyə edir ki, siz də
gələcəkdə öz tələbələrinizi bir məqam olacaq da, hansı ki yavaş-yavaş siz kənara çəkiləcəksiniz və meydanı verəcəksiniz onlara. Təbii ki, amma mən indi gənc olduğum üçün biraz hələ göz üzərimdə çalışıram. Kənara çəkilməyi niyə çəkiləcəksin? Yoxdur kənara çəkilmək. Biraz o kənara çəkilməklə bağlı bir şey var. Onu deyəcəm, reklamlar gələcək indi reklamlardan sonra. Yenə mənim dünyamdayıq, mənim əzizlərim reklamlar gəlsin. Gəlsin. Bilmirəm, mən oynayırdım, bu göründü yoxsa yox, çox qəribə insanım məndə. Çıxdım orada reklam arası, biraz belə düşündüm, daşındım, gördüm, kövrələyəcəyəm, Allah istəmirəm. Yaxşı ki, uşaqlar çox sağ olsunlar ki, belə şən belə musiqi çaldılar, mən də başladım belə. O necə idi, xahiş edirəm, bir də təkrarlayın, xahiş. Hələ. Məsələn, sən, hər yetən ələ istədi ki, məndə nə var? Hə, hər yetən istədi ki, məndən nəyəsə qopartsın. Qopardınız bir dəfə, iki dəfə, üç dəfə, da ömür boyu məndən qopara bilməzsiniz ki, bugün mən əldə edəyim bir şey var, onu bundan sonra heç kəs məndən ala bilməz, qopara bilməz. Mən söz vermişəm sizə ki, günün birində mənim dünyamda mən sizə hər şeyi açıqlayacağım. Bu son günlərdə başıma gələn bir gözəl əhvalat, bir gözəl his, bir gözəl duyğu, onu mütləq sizinlə paylaşacağım. Amma bu günlərə qədər, nə qədər gözlərim dolsa, boşalsa fikir verməyin. Fikir verməyin. Çünki dünya yalan dünyadır, fani dünyadır. Amma bizim dünya, mənim dünyam çox gözəl dünyadır. Bu gözəl dünyanın qonaqları çox gözəldir ki, mənim dünyam verilişini yalnız onlar gözəlləşdirirlər. Bəli, növbəti qonağımız var. Mən o qonağımızı dəvət edirəm. Müğənni, bəli, müğənni. Kamil Cəfərov gəlir. Buyursunlar. Salam əleyküm. Əleyküm, salam. Xoş gəlmişsiniz. Xoş gününüz olsun. Bağışlayın, biz sizdən tanışıq yoxsa yox? Tanış deyil, gəlmişəm sizdən tanış. Gəl tanış olaq. Belə tanış olması, yəni Azərbaycanın xalq artisti, əsmək, gözəl sənətkarımızı. Sizi tanımayan yoxdur demək olar. Ay, sizi tanımayan... Gəl. Təşəkkürümü bildirəm, salamlayıram hər kəsi. Əleyküm, əsələm. Biz gəzə-gəzə danışaq, nə olar ki? Qoy bugün də mən şıltağlı edirəm. Bizim dəyərli sənətkarımız Möhlət müəllim ürəkdən salamlayıram. Xoş gördük. Mənim üçün fəxirdir, doğrudan sizin kimi sənətkarlarla bir veriş bölüşmək. Və dəyərli sənət yoldaşım Arzu Əliyevanı salamlayıram. Dəyərli musiqistlərimizi və televiziya tamaşaçılarımızı. Ay, maşallah. Sən xoş gəlib, səfalar gəl. İstəsən burada əyləş. Acıqsan orada əyləş. Mən o yeri verirəm sənə. Onsuz da zaman gələcək ki, bu estafeti verəcəyəm mən gənclərə inşallah. Çünki yaş gedir, zaman gedir. Artıq 97 yaş 4 aylıq oldum bu günlərimə. Bu təzə çıxdı inşallah. Mən ay bu ay böyüyən bir müğənniyəm. İstəyirəm biləsiniz. Doğrudan cəmaat illə böyüyür, mən ay bu ay böyüyürəm. Hər başıma belə bir hadisə gəldi. Aa, bir yaş böyüdüm, aa, bir ay böyüdüm. Hə, belə danışaq Kamilcan. Buyurun. Tanış olduq. Mən Nisə xanım Qasımova. Sizi tanıyırdım mən. Sadəcə olaraq bir verilişdə ilk dəfə görüşdük. Mən də Kamil. Xoşuma gəldim, yoxsa yox. Mənim əzizlərim, görəndə ki, gənclər həyəcan keçirirlər. Onlarla öz ünsiyyətimdə elə bir zarafat, elə bir xoşluq təsiri verirəm ki, onlar özlərini yaxşı hiss eləsinlər. Fikir verdinizmi ki, mənim üçün yerin önəmi yoxdur. Mənim üçün insanın önəmi var, insanın dəyəri var. Yəni, orada Möhrət müəllim əyləşəcək, deyəcək, insan xanım, yox, yox, ayıbdır, o nə deməkdir, o sizin yerinizdir. Arzu da eynən o cür. Amma mən zorla o oğlanı orada əyləşdirdim. Hə? Vaxt gələcək, onunla biz
ki şey başa düşmürük. O da gözler parıldadı. No. Biz onunla duet oxuyacaq. Duet. İnşallah. Belə o demək deyil. Belə də ola bilər ama bax o Möhlət müəllim. Bəli. Mənim zarafatlarım, gülüşlərim, bunlar hamısı necə təsir bağışladı Möhlət müəllimə? Valla mən əslində hamı belə ciddi bilirəm, mən xoşlayıram zarafatı. Lap şiç zarafatlardır bir görsən, daha elə həddindən artıq yox. Amma baxır arda indi, bu efir üçün çox gözəl etnik qaydalara necə deyərlər, rəyat eləməli, qəşəng zarafatlardır. Ruhlandırırsan cavanları da. Hə, mən istəyirəm ki, onlar yaxşı olsunlar. Danış görüm. Harda oxuyursan, harda işləyirsən, nə edirsən? İlk öncə deyim ki, TV Televizyonu Show Production-ın birgə layihəsi olan Xalq Ulduzu müsabiqəsində iştirak eləmişəm. Daha sonra təhsilimdən danışım sizə. Bülbül adına Orta İxtisas Musiqi Məktəbini bitirmişəm, Nuriyyə Hüseynovanın sinifin. Daha sonra isə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirdim bu il və Canan Əşbərov tələbəsiyim. Sən deyəsən hamımızı bitirə-bitirə gələcəksən. Estağfurullah. Onu bitirdim, bunu bitirdim. Axırda dedin, İsa xanım, sən də bitirəcəyəm. Estağfurullah. Çox rica edirəm, mənim zarafatlarımdan incimin. Xoşdur. Möhlət mənim Allah şahidir ki, bayaqlar orada bir ifadə oldu ikimizin aramızda, bir cümlə oldu ikimizin aramızda. Mən dərhal getim ötən illərə, elə gözlərim dolmuşdu ki. Çox kövrək adamdır İsa xanım. Hə, gözlərim dolmuşdu ki. Yaxşı ki, uşaqlar belə şən melodiya çaldılar. Mən bilmirdim, heç sən elə ağlayansan, heç danışmazdım o söhbəti, o nostaljistləri yaşadım. Aa. Mən də bilmirdim. Yox, mən o barədə çox pisəm, doğrudan. Yaxşı ki, belə qəşəng oğlan gəldi, yoxsa mənim bütün qanım qaralacaqdı. Mən də surət pərəz, harada qəşəng qız görəm, harada qəşəng oğlan, keç bu yana. Otur mənim yanında, keç görmə, harada qəşəng oğlan, harada qəşəng qız görəm, mənim istəyirəm özüm üçün. Bunlar mənim, niyə belə baxırsan mənə? Yox, baxıram, deyirəm ki, nə yaxşı danışmışsın. Bugün birinci gündür, bugün gülməsəm xeyri yoxdur. Sən qıskandın yoxsa yox? Xeyri qıskandın. Belə gözəl qızın yanında, belə gözəl kişi yanında eləşmişəm. Ala, götür, burada görür suallar var, ver bizə sualları, xahiş edirəm. Bacarımı? Yox, mən aparacağım verilişi. Ayla, sən bizi bitirə-bitirə gelirsən. Buranı bitirdim, buranı bitirdim. O döndü mi siz neyə? Nağıl var, qoğalım nağılı. Bir nənədən də qaçmışam, babadan da qaçmışam, doğuşandan da qaçmışam. Bax, səndən də qaçaram ha. Mənim əzim, belə deyək də, Arzu xanım inşallah ki, artıq yəqin ki, öz arzusuna çatdı. Leyli Məməcinin operasında Leyli obrazını oynayacaq. İnşallah Allah ona uğurlar versin, gözəlliklər versin. Sənin nə fikirlərin var? Bax, o fikirləri söyləyək, ondan sonra yəqin ki, mahnı oxuyacaq. Mənim fikrim də ki, yalnız və yalnız irəli getməkdir. Sən deyilə anadan gəlmə məcunusan da. İnşallah Allah qoysa mənim də istəyir. Özüm müəllimin də məcunu olur da. Can Ali Əkbarov. Aa, nə gözəl, nə gözəl. Mənim də arzumdur inşallah. Yəqin ki, gələn qarşıda olan illərdə birində inşallah mən də hazırlaşaram. Biraz məhsuliyyətdədir açıqa, çox məhsuliyyətdədir. Bilirəm, hə. Görün, nə qədər sənətkarlarımız ifa edib oralı. Çox məhsuliyyətdədir. İndi, gəl birə danışaq səninə. Ora bax, sən də. O yana bax, mənə baxma. Ora baxma. Sən deyilin, kim olacaq? Əlbəttə ki, Nisa Qasımova. Bir mənalı. Gördün. Mən də olacaq, seçəyəm. Arzun deyərsən, mənim bəxtim belədir. Yandı kim olur, onu götürürlər. Sonra deyər ki, qələt eləmişəm. Kəş səni götürərdim. Kəş səni götürərdim mən. Deməli, mən Leyli oynamaq istəyəndə yenə həmişə kimi sarışın bir qız idim. Baxırdılar belə bəzi adamlar mənə, bəzi musiqiçilər də, köynə musiqiçilər. Məhrət mənim, deyərdilər ki, bəh, sarışın Leyli gəldi, Rus Leylisi gəldi. Belə Leyli olar. Yazıqcam, deyə bilmirdim ki, olsa başıma qara parik giyəcəm, hörüklər giyəcəm, belə qəşəng şeylər giyinəcəm. Görürsən, amma sən məni seçdin. Əlbəttə. Sən gördün mü sən belə işarə eləyəndə, yoxsa yox? Görmədim, amma Arifə bir işarə kifayət eləyəsin. Ay, sağ ol. Bundan sonra sən... Bazı cavab bu, maşallah. Bundan sonra sənə sual verirsən ki, kimi çox istəyirsən müğənnilərdən, nə deyirsən? Nisa Qasımova, vəssalam. Yo, düzdür, Nisa xanım mı? Nisa xanım Qasımova, üzr istəyir. İndi mən səni öldürəcəm burada, mən sənin cavanlığımı burada xət verin, sən də bax gör, gidək ki, adamın evini canlı yayımda necə yıxırlar? Ucun bir tərəf yıxılıb, bir şey qalır. Canım bağlan mənim. Mənim əzizlərim, biz oxuyacaq. Duet oxuyaq. Oxuyacaq inşallah. Amma?
Ama xəbərlərə çıxan xəbərlər. Necə deyirsən? Xəbərlər var, hə? Gəlin, xəbərləri izləyək. Aha. Ardınca gözəl ifalar gələcək. Yetişir də canım. Xəbərlər! Kendi sana gelin.
sən İslam qəbul elə mənim dinimə gəyəm ya da ya təlim elə məhzəbi soya gəlim da Gel çıxaq tur təcəllaya sən özün beytüli Gel çıxaq tur təcəllaya sən özün beytüli Taqətim qalmadı gözəl Mən də təmənnaya gəlim Taqətim qalmadı gözəl Mən də təmənnaya gəlim Aman ayda dibi dağ damanı Sən mənim ulduzlu dünya Olmalıydım, olmadım Sən mənim bir dünya sevdam Olmalıydım, olmadım Mən sənin ulduzlu dünya Olmalıydım, olmadım Sən, ay bravo, olmalıydın, olmadın. Ey bir yox, sən geç orada əyləş, mən deyəcəm ki, nə olmalıydı və nə olmadı. Hə? Hə, əyləş, əyləş yerində, narahat olma. Əyləş, sən də dur, otur, dur, otur, ay sal, bax belə. Hə, çox gözəl səsin var sənin, doğrudan təbrik edirəm. Çox məlahətli, çox qəşəng. Çox sağ ol. Mən görəm ki, Möhrət müəllim də bizim Arzu qızımız da, ay bu düşməsə yaxşıdır. Mən də burada Feyziyabla səni dinlədik. Çox sağ ol. Nə gözəl, nə gözəl. Möhrət müəllim. Bəli. Gənc ifaçıların ifasında istər instrumentalistlər olsun, istər müğənni və xanəndələr olsun. Əlbəttə ki, onları dinləyəndə olurmu ki, belə bir şeylər, qüsurlar hiss olunur, ondan sonra ürəyinizdə düşünürsünüz ki, nə baxsa bu evladı görsəm, bu uşağı görsəm deyəcəm ki, belə müşahidə eləmə, belə yəni xanəndə belə olur belə şeylər. Çox olur. Məsləhətlər falanlar. Çox olur Nisa xanım. Ərkim çatan uşaqlara, yəni istəyir xanəndə olsun, istəyir tarçalan olsun. Təbii ki mən onu bir oğlum kimi, tələbəm kimi ona mən bildirirəm. Elələr də var ki, vallahi mənim yanımdadır o bizim dövrdə. Məhz tələbəsi olmadığım bir böyük sənətkar məni tuturdu küçədə, danlayırdı ki, sən falan vaxt çıxdın belə bir şey çaldın, onu eləmə. Mən o sözlə incimirdim. Daha da biraz həvəslənirdim, gəlirdim, otururdum, daşınırdım, düşünürdüm. Deyirdim, məşhur, böyük sənətkar da mənə irad tutubsa, deməli düzdür. Amma indi elələr var, görürsən, deyirsən, qabul eləmir, acığına gəlir. Amma təbii ki, o qabul eləyənlər çoxdur. Biz dəstəyirik, görürəm, lap mənim sinifimdə oxuyub, bayaqlar Röyşən çalırdı mənim. Neçə ildə qutarım, indi mənimlə çiyin-çiyinə işləyirlər mənim tələbələrim. İndi də görürsən, mən onların iradlarını deyəndə çox sevinirlər ki, müəllim, nə yaxşı sən bizə dedin bunu. O iradı qabul eləyən sənətkar var ha. Bu sənət ümumiyyətlə bilirəm söhbəti yoxdur burada da. Bu öyrənə qədər öyrənirsən bunu, son nəfəsə qədər öyrənirsən, o adam ki, bunu qabul eləyir hər yaşındakı, Mən bu dəqiqə özüm gedirəm, məndən bir 5 yaş, 10 yaş böyüklərdən soruşuram, öyrənirəm.
təsəlli tapıram özümə. Mən gənclərə də arzu edirəm ki, öyrənsinlər, bu, yəni tükənməsinlər. Amma bəzi gənclər var ki, onlara, məsəl üçün, bir şey tövsiyə edirsən, qəbul eləmir. Çox dilələri. Bir, yəni ki, müşahidə elədiyi, oxuduğu bir melodiyanı onlara tənqid də yox. Mən zaten tənqid eləmirəm, yəni xasiyyətimə yoxdur. Ya mən döyürəm, ya mən möhkəm söyürəm, yəni sonuna qədər. Amma ki, tənqid eləmək istəmirəm. İndi mən bir daha açıqlama edeyim sizə, baba verilişlər. Mən 21 ildir bu Dövlət Televiziyasının Əhməd Başkanov adına ansamblının rəhbəriyəm. Bu 21 ildə mən daha nələr görmədim, nə cür səslər gətirdilər mənim yanıma ki, yoxla bunları, bunlar sənlə efirdə oxusun. Elə olub da indi ondan olub belə şey demişəm ki, ay bala, sənin səsin yoxdur, ay xanım və yaxud ay oğlum, ay qızım, ay bacım, yoxdur səsin. Üstündən 3 il keçib görmüşəm, onlar bir yollarla tapdılar, bir, o mahnılar, o atası anası bilinməyən mahnılardan düzəltdilər, o yan, bu yan. Nə gözəl, atası anası sonra, bilməyəm, yəni müəllifləri bilinməyən mahnılardır. Yəni sonra çıxdılar, belə də ayaqlarını uzadırlar mən. Ya dəstgə oxuyanlar olub ki, dəstgə oxuyublar mənə, bir kişi öbəyə səsləri çatmayıb. Mən o vaxt iradımı bildirmişəm, demişəm ki, bu sənliyidir, bu dəstgə oxumaq, məsələn, rast dəstgə ayıb və yaxud bir başqa dəstgə. Oxuyub onu, xala xətirin qalmasın, bir tər yola vermiş o dövrdə, 20-20. İndi çıxır deyir ki, mən o dəstgahın ilk ifadçısıyam, belə oxumuşam, elə oxumuşam, elə eləmişəm. Valla otururam evdə, onu mən bilirəm də, kimdir bu, indi də adlarını demirəm. Yəni, belə olmasınlar, sən nə var onun reallıqdır, bu sənət güzgüdür, bizim baxırıq güzgüyə, nə düşdü güzgüyə, oyuq da, onu dəyişmək olmaz. Nəyə lazım bunu don giydirmək, buna ki, yox, mən bunu belə oxumuşam. Səsləri olmayanlar çox gəldi, mən onları qəbul eləməmişdim vaxtıca. İndi biri meyxana deyil, biri görürsən. Ha, səsləri olan, Muğam məktəbinə gələnlər meyxana deyil. Ha, meyxana deyən də var olan üçün. Yəni, mən qəbul edəmirdim olan səs kimi. Deyirdim, oxuyan olmaz səndən. Amma gəldi, görürsən, indi baxırsan, hamısı da bu televiziyalar çoxaldı, şov proqramlar. Çağırırlar bunları, ağızlarına gələni oxuyurlar. Yox, belə bir misal var. Məscidin qapısı açıqdır, itin həyatına bağışlayır bu misala görə. Sadəcə, mən özüm bəzən loru misallar getirirəm. Yəni ki, nə olsun, bizim kanalımız hər kəsin üzünə açıq ola bilər, amma bura gələn hər bir ifaçı, hər bir müğənnim, hər kimsə, yəni özümdə tapmalı o səhvi, qüsuru ki, mən hansı materialla gedirəm, milyonların qabağına çıxıram, biz sizə imkan yarada bilərik. Amma siz nə qoydunuz, getdiniz burada? Burada Möhlət müəllimin danışdıqları hamısı, yəni bizim verişimiz marifləndirici olmasa da, müəyyən mövzular qoyulmasa da burada. Amma zatən ifaçıların ifaları artıq marifləndirmədir. Möhlət müəllimin danışıqları artıq marifləndirmədir. Bundan hər birimiz, tək mən sizi demirəm, hər birimiz nəticə çıxarmalıyıq. Məsələn, mən də rastıma gəlib Möhlət müəllim. Məsələn, çünki mən müəyyən iradlarımı bildirmişəm. Bu qəbul olunmayıb. Mənə deyilir ki, sizin oxuduqlarınız qaldı köhnə zamanda. Köhnə zamanda. İndi belə oxuyurlar, indi belə yazırlar, indi belə oynayırlar, indi belə göstərirlər. Axı, bir Möhlət müəllimin, bir Zeynəb xanımın, bir Yalçın müəllimin, Rızadənin, bir Flora xanımın və neçə-neçə müğənnilərimizin, sənət adamlarımızın ifaları, onlar bizim keçmişimiz və Şövkət xanımın, yəni çoxların sayımı. Onlar bizim fundamentimizdir. Yəni onlar bizə sənət, bəli, mənəvi kimliyimiz, sənət kimliyimizdir. Onlar özlərindən nələr qoydu, nə iz qoydusa, o bizim mirasımızdır. Biz də onları, yəni biz yaşadılar, onları qoruyub, saxlayıb ötürməliyik gənclərə. Amma bugünkü gənclər əgər deyirlərsə ki, tar modda deyil, mən gərək tarı başqa cürə icad eləyəm, ona 2 dənə buynuz qoyam, 3 dənə antena qoyam, 4 dənə ayaq qoyam. Mən tarı belə müşahidə eləyəm və deyəm ki, bu mənim icad elədiyim tardır. Tara əgər, bax, bu klasik, gözəl tarab. Bayaq mən tarı götürdüm, qıskanmadınız ki onu. Yox, özü də yaraşır sənə. Qıskanmadınız ki, yaxşı elədiniz. Bu tarı başqa alətə çevirib də, bunu əndirabadi bir şey çevirmək olarmı? Xeyr, bunu Allah rəhmət eləsin, buna mən müqəddəs bir pir kimi baxıram. Bu, gör, əsrlərin süzgəcindən gəldi, keçdi,
Üzeyir Hacıbeyov buna son mühürü koydu ki, tarımızın 22 pərdəsi olmalıdır. İndi görürsən, mənim də tələbələrim bir 8 dənə 10 dənə pərdə artırırlar. Mən də deyirəm onlara ki, 22-də öyrənmişsiniz çalmağı ki, ya, 38 edirsiniz bunu. Olmaz. Kim icazə verirsə bu tarı dəyişməyə, kim icazə verir o klasik bəstəkarların mahnılarını dəyişirlər. Habil mənim bir yaxşı sözü vardı ki, düzəldə bilirsən, yaxşısını düzəld. Əgər o varsa o şey, yaxşı bir şey, onu sən pis eləyəcəksən, sən əl vurma da ona da. Mən əlində otururam, qulaq asıram Səid Rüstəmovun mahnılarını. Bu suplini dəyişirlər, sonra mahnı başlayanda görürsən ki, Səid Rüstəmovun mahnısıdır. İtin oyunu gətirirlər. Ne bir yox, o oyunda deyanaq, itin oyunda deyanaq. Çünki reklamlarımız gəlir mənim əzizlərim, reklamlardan sonra buradayıq inşallah. Teşekkürler benim əzizlərim. Biz mənim dünyamdayıq beraber dostlarla, əzizlərlə beraber ustad Möhlət müəllimlə beraber. Keçmişi yada saldıq, ama keçmiş kalsın keçmişdə, yaddan çıxılmaq şərti ilə. Belə bir gözəl, dəyərli gənclər də bizim yanımızdadır. Arzu xanım, deyirəm ona ki, niyə sən danışmırsan, nəsə belə-belə eləyir. Deyirəm, niyə danış da, danış. Arzu, Möhrət mənim fikirlərinə qulaq asın, sən yəni düşünürsən mi ki, nə vaxtsa, nə vaxtsa, elə bir gün ola bilər ki, belə şöhrətin yüksəkliyində ola bilərsən və deyə bilərsən ki, daha artıq bəsdir, mən heç kəsə qulaq asmaq istəmirəm. Məsələn, ola bilər belə bir şey. Ola bilməz. Əminsən mi özünə? Bəli, Möhrət müəllimin o fikriyle çok razıyam ki, yani Azərbaycan musiqisinin, muğamın ümumiyyətlə öyrənmə yaşı yoxdur. Beşikdən qəbir evinə qədər. Nəyə ki musiqinin ümumiyyətlə elm barədə öyrəndiyimiz bütün hər şey barədə deyirlər ki, beşikdən qəbir evinə qədər insan öyrənir. Hər bir hərəkəti ilə, hətta səhvində belə nəsə bir şey öyrənir. Ona görə də yani Allah eləməsin ki, mən ağlım o dərəcədə yani çıxa bilər başımdan ki, mən hər şansa deyərəm ki, mən artıq hər şey bilirəm. Yox, düşünmürəm elə bir şey, heç bir zaman da hər şeyi bilməyəcəyimi əminəm. Amma öyrənəcəyimə söz verirəm. Mən də çox inanıram, əminəm ki, hələ ki, bura gələn gənclərin heç biri mənim deyək ki düşündüyüm qədərdən əndazəni çıxacaq qədər olmadılar. Yəni onlar öz əndazəsində, öz tərbiyəsində oldular. Sizin senzuradan keçmək hər cavanın da işidir, Rahi. Möhlət müəllim, yaxşı. Yaxşı, valla. Yox, bura gələn bilir ki, istər istəməz özü-özün yığışdırır ki, mən Nisa xanımın verilişinə gedirəm. Nisa xanımın yaracılığında hər şey var. Mən əvvəlində qeyd elədim ki, muğam da oxumusan, mahnılar da oxumusan, hamısına da möhür qoymusan, zəif mahnında əla oxumusan, gözəl mahnılar, güclü mahnılarda əla oxumusuz. Yəni, o qədər mən vurğun, ama bayağı özünə dedim, bir mahnısı var. Gözləyəcəm. Onu mən o qədər qulaq astım, ona dəlil edim, mən dedim, əşi, bunu çalacağım tarda. Bunu bir dəfə canlı verilişdə bir kanalla, qardaş kanalların birində bədahətən çaldım, gördüm, qəşən alınır. İndi Allah qoysa zapis da edəcəm onu. Var zapisim, bir də edəcəm onu, yazacağım. Söz verdim isə xanım ki, gəlb onu da tarda çalım, gör. Əgər o mahnı sən əla oxumusan, sən demək olar tarda da mən yaxşı çalacağım. Yox, tar onu, tar onun mənim ürəyimdən tikan. Özümü tərifləyim. Tarda gözləyəcəyəm, əgər ifa olursa, ürəyimdən tikan çıxacaq. İnşallah buna əminəm mən. Amma bir dənə də tikan çıxarıcı bir ifa olsa, lap belə sevinərəm. Hə? Arzu xanım, keçir inşallah. Buyurun. Oxumaq üçün sənət səhnəmizə, səhnə gülşəmizə deyək də belə adlandıraq. Balaca bir kiçik səhnəmizə. Hə, mənim əzizlərim. Qəşəng-qəşəng orada müşahidə hazırlaşaq. Nə oxuyacaq biz? Ah, ya Allah.
Düşmüşsen, hey gönlüme, düşmüşsen,
eşk olsun kızım, məni həvəsləndirdin. Çox ev ki, mən sözlərimi bilmirəm uşaqlar, çox sağ olun. Əla müşahid vardı, öpürəm sizi. Abla, niyə məni həvəsləndirirsən oxumağa, hə? Mən də qatıldım sənə, sənlə bərabər bir Hüseynov bacıları kimi duet oxuduq. Çox sağ olun ki, bu tarixi mənə yaşatdınız. Eksprompt olsa sizlə bir mahnı oxudum. Çox sağ olun. Çox gözəl. Biz də Möhrət müəlliməm buradan sənin ünvanına komplimentlər deyirdik. Təşəkkür edirəm. Gənc ifaçı olasın. Gəlin tərif edirdik. Bəli, hə. Niyə gəlin tərif olur, bey tərifi olmur? Bey tərifi olsaydı buna aid olardı. Yəni, xanımdır, gəlin tərifi. Bayaq onu təriflədik, biz yoxsa yox, belə tərifləmədik. Təriflədik. Məlimlərinin adını çəkdik, dedim də o məlimləri görübsə, oxumalıdır, yaxşı oxumalıdır. Xayiş edəm, dur səni tərifləyək. Gəl oxumağa, dur Məşəl ayağına, tur, çox oturma yine, lazımdır otur. Oturmaq nədir, bura gəldin, gələ oxuyasan. Sən ürəyin neysin? Elə bilin, deyir ki, fa bimol mazoldan oxuyum, şə bimol mazoldan oxuyum. Çok sevdim diye öz üzünü damlayın.
Gözel gözlüm ağlaman olar. Sen Tanrı'nın bahşettiği en değerli hediyemsen. Şirin sözlüm ağlaman olar. Güzel gözlüm ağlaman olar. Sen Tanrı'nın bahşettiği en değerli hediyemsen. Şirin sözlüm ağlaman olar. Ne dedin? Güzel gözlüm ağlaman olar. Reklamlar gelsin, ben göstereceğim ona güzel gözlüm ağlaman olur. Reklamlar gelsin. Gittik. Teşekkürler Mehmetlerim, çok sağ olun değerli aziz bizim sənət dostlarımız, güzel musikçilerimiz. Kamil okuduğu mahnıya ben de böyle reaksiya gösterdim. Çok güzel ifade, çok güzel mahnıdır. Teşekkür ederim. Kim yazdı bu mahnıyı? İsterdim ben mahnı hakkında məlumat vereyim. İlk defa da ifade ederim, ilk defa sinifirde. Artık bir neçen gündür radyo dalgalarında səslənir. Mahnının müəllifi mənim dostum Elvin Mehmanlıdır. Çok istedatlı bir insandı. Aranjumanı İlkin Valihoğlu və oradakı skripkalar çalınıb. Hamısını bizim İsmail qardaşımız çalıb. Çox sağ olsun, minnətdarımızı bildirir. Mən dəstək xətti gördüm doğrudan. Çox sağ olsun, İsmail də sağ olsun. Təşəkkür edirəm. Neynəyik, mənim əzizlərim, mən sizə gəldiyiniz üçün çox sağ ol deyirəm. Hələ vaxtımıza var, biraz var. O vaxtı inşallah gözəl bir ifanla bitirəcəyik. Təşəkkürlərim var mənim, Məhəmməzlərim. İlk öncə giyimə görə, İnsiti mağazasına mən təşəkkürümü bildirirəm, gözəl giyimlərə görə. Və əlbəttə ki, buranın bəzədilməsi, bu gözəl güllərə, çiçəklərə görə, bu dekoru daha da səlif və gözəl göstərdiyinə görə, Edelweiss-ə mən təşəkkürümü bildirirəm. Və əlbəttə ki, bizim dəyərli musiqiçi dostlarıma mən çox-çox təşəkkür edirəm ki, gəldilər və çox da ürək açan müşahidləri ilə bizim hamımızın qəlbimizi, ürəyimizi riqqətə gətirdilər. Əlbəttə ki, ansamblin bədii rəhbəri İsmail Əlizadəyə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar. Və nəyək, bizim zamanımız yalnız qaldı. Sizlə hər ehtimala qarşı sabaha qədər sağollaşın. Mən sizi çox sevirəm. Mənim dünyamda hər zaman sizi gözləyirəm. Bizdən ayrılmayın heç zaman, çünki mən sizi çox sevirəm. Və əlbəttə ki, mən Möhrət müəllimi rica edirəm bu sənət güşəmizə, səhnəmizə rica edirəm gəlsin. Və əzizlərim, çox-çox sağ olun hər şeyə görə. Sabah inşallah, burada mənim dünyamda görüşənə dək. Öpürəm sizi. Hə, Möhrət müəllim. Thank you.
Thank you.